Kocaeli'den bütün Karabağ'dan gelen bizim bugünkü cavanlarımızın yaşı 22 yıldan geçirir. Hem de o Karabağ'da yaşayan Ermenilerin yaşları da 22 yıldan geçir. Bunların beyinlerinde başka fikir var. Başka fikir. Ona göre de ben prezidentten hayiş edirdim ki bu meseleyi aktifleştirsin. Aktifleştirsin. Bu faciayı aktifleştirsin ki Karabağ bizimdir. Karabağ bizim vatan toprağımızdır. Bir karış toprağı verilmez. Alim başkomandan kim abi? Karabağ'ı azat etmek için ferman aşağı verilecek. Bu hırda memur az başına çıkıp ne vaxt son bu aylacak? Ona o sualı verirdim ki, ne vaxt bizim torpaqlarımız azad olacak? Ve ona xayiş ederdim ki, torpaqlarımızı tezlikle azad etsin, sülh yoluyla. Əhalinin güzaranını biz seçdirən memurların əməllərini ne vaxt düzgün qiymətləndirirsiniz? Daha çok sual verməkdənsə təşəkkür edirdim, çünkü çok kömək edib mənə, həqiqətən də. Çətin bir vəziyyətdə olduğum halda kömək edib. Nə kömək olur? Müraciət edəmişəm prezidentimizə. Tez bir zamanda da köməyimi yetib. Ona görə təşəkkür edirəm. Müəllimlərin maaşı nə vaxt qalxacaq?